Oktyabrın 2-si saat 17:20-dən 18:00-a dək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun Əzizli yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun yuxarı ayrım yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan atəşə tutub. Müdafiə Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, bundan başqa qeyd olunan istiqamətdəki mövqelərimizin üzərinə döyüş kvadrokopterləri vasitəsilə əldə qayırma partlayıcı vasitələr də atılıb. Azərbaycan ordusunun bölmələri itki verməyib, qeyd olunan istiqamətdə adekvat cavab tədbirləri görülüb.